44 günlük müharibədə şücaət göstərən şəhidimiz Kayan Hüseyin'in adına da sinifimiz 2B sinifi 2D sinifi Kayan Hüseyin'in adınadır və onun adına bir video çarxı hazırlamışam. Dursan gözlerim ben susa. Söyle. Koyun beni bu torpak için. Siz hele biraz da sabredin, dözün. Ama ben siz kalsın. Azın kardeşsiz. Sonra da deyin ki, vatan sağ olsun. Eğer yumruksa kan kanıyla Arxanda rəhmət də diləməyiniz. Mən ki öz borcumu özüm vermişəm. Ağlayıb gözyaşı tökməyin də heç. Adıma şeirlər nəğmə yazmayan. Ruhumu ovutmaz 5-6 kəlmə. Qırın zəncirləri, keçin sərhəddi. Ən böyük rəhmət də bu olar məncə. Ən böyük rəhmət də bu olar məncə. Mənim bu tüzək bu ayələrinlər. Bir gün yoxluğunu hiss edəcəksən. Sən haradan biləsən neçə il əvvəl məni də. Elə bu gün sizlə keçəcəyimiz
mövzuda dostlarının yaxşı hərəkətlərinə danışılır. İndi gəlin, dərslik səhifə 82-ni açaq, Rafiq Yusuf Dostoğlu'nun dostluq haqqında yazdığı şiiri keçəcəyik. Thank you.
sen ne diyorsun? Sen ne kadar olur? Thank you.
Ben bitkilere
oldum. Çekili reklamışım altına smaritlerle. Kıpkırmızı da bezemsen. Sonra sen. Ben Melek'le dostum. Dostum. Turan'la alakasını etmiş. Hoşumuza geldi. Aferin. Başka kimse sualı var uşaklar? Sualı olan yoktu ki. Gelmişimizi siz de terkip edin ki. Geçin. Koy pencereyə, həmişə yaxşı qulluq eləyərsən. Dəvət qrup kimdir? Kim gəlir? Gəl, Sadiq dost. Bəli. Yemə təncirlərdir. Nə? Yemə təncirlərdir. Yemə təncirlərdir, bu dəqiqə, bu dəqiqə. Hansı öyüdür? Bitkilər qrupu, bitkilər qrupu. Dinləmə necəydi uşaqlar? Yaxşı. Və sərdim etmələr necəydi? Yaxşı. Vaxtdan düzgün istifadə etmələr? Bəli. Əməkdaşlıq necəydi? Yaxşı. Toplam var? 20. Siz hansı qrupsunuz? Əlində verir saxlayın, ev yoxdur. Saxlayın. Hə. Ha, görək. Mən? Mən sizə baxacaq. Mən heyvanlar qrupunun lideri Zülfü Qarınaflı. Biz heyvanlara istik yer və yuva qururuq. Onlar da bizim köçdüyümüz yemi yeyirlər. Lap yanımıza qədər də gəlirlər. Heç bizdən qorxmurlar. Mən heyvanlara ayır, plasterindən heyvan figurları düzəltmişəm. Mən də Sadiq dostuna görə heyvanlar figurları düzəltmişəm. Mən insanların dostu olan şəkili rəngləmişəm. Təqdim edin, hə? Mən isə plasterindən figurlar düzəltmişəm. Mən isə Sadiq dosta ayır, plastilindən heyvan figurları düzəltmişəm. Uşaqlar, kimin səhabəsi var? Sualı falan, dişləri zor olur, düzəlirsiniz. Niyə bilərsiniz, dişləri zor olur? Yaxşı, bu dəqiqə deyəcəklər, iyi məsələsiniz. Hansıdır qrup bildik biz? Sadiq dost. Sadiq dost qrupu, dinləməniz var, xoşuma gəlməli. Ev yoxdur, götürün keçin yoxsan. Sadiq dost qrupu, 4. Təqdim etmə, necə idi? Bir o qədər də xoşuma gəlmədi mənim uşaqlar. Bəs vaxtda necə istifadə etdilər? Keçin var. 5. Əməkdaşlıq necə idi? Sizin qrupu səs edirdi. Növbəti qrupumuz ki, bir növbəti səs edirdi. Və bağışlayın, mən bura. 18 var. Onu bağışlayın. 18 var alırız. Dostlar o dedə kömək eləyənləri. Yalnız üstlə düzəltmişəm. Gədə, sonra kömək eləyir. Bəs bu, kömək eləmir deyir. Hələ müəllimə də kömək elədi. Yaxşı, kimisə uşaqlar, əlavəsi var? Xeyr. Yaxşı, onda işlərimizi. Keçə bilərsiniz yerinizi uşaqlar. Mən bir işlərimizi bura qoyarım. Üstürsüz buyurun.
Turp nağılı
hücət danışar. Mənim üçün təfi gör. İkinci şəkildə isə göbələk bitir, böyülür. Yağış yağır. Yağış yağır, göbələkin də altında dostları dayanır. Buna dostluq demək olar. Həşəratları yığır öz altında. Dostluq demək olar, hə? Əyləş, əyləş. Mənim kim gələr? Mənim mən. Emin gəl. Üçüncü şəkildə çay dolub. Yağış yağır. Yağış yağır. Suyun üstündə uzanır. Dostlarının suyu o biri tərəfinə çəkir. Buna dostluq demək olar. Növbəti şəkildə isə. Mənim gəl. Dördüncü şəkildə isə toyuq sürpü tapıb. O kökələr pişirmək istədi. Canlara dedi, mənə kömək edin. Amma canlar ona kömək etmədilər. Buna dostluq demək olmaz. Aylar. Yaxşı, keçək növbəti slaydımıza. Mətnimizə oxuyaq. Məlumə. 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 Lətafət gəl. Əsr dost, dostundan səhvindən indiməməlidir. Ona səhvlərini izah etməli. Hər zaman yanında olmalıdır. Dostundan öz çevirməməlidir. Çətin gündə ona kömək etməlidir. Mətnə ən uyğun başlığı... Bəsdir, bəsdir. Kim gəlib doğru cavabı deyər bizə? Hüseyin gəl. Mətnə ən uyğun başlıq hansıdır? A bəndi. Səhvlərimiz? Səhvlərimiz B bəndi. Əsr dost, Zeyd Hüseyin insanına B bəndi. Əsr dost. Gəl, mən sən kömək eləyərəm. Mən sən kömək eləyərəm. Əyləş. Növbəti, gəl qızım. Təbriz evi də dost idi. Onlar dərslərini Milisdə həll edir. Milisdə də məktəbə gedirdilər. Onlar hər çətinlikdə bir-birinə dəstək olur. Milisdə sevinir, Milisdə kədərlənirdilər. Əsl dost belə olmalıdır. Mətində nədən dərs olur? Bəsmə. Bəsdir, bəsdir. Kim gəlir doğru cavabı? Məllimə. Qeyd edər. Fatma, gəl. Rəcəl. Tez. İzah elə. Dostu çətin gündə, dostundan çətin gündə, dostu sevincində, əsli dostu. Doğru cavab hansı oldu? Bir, vur qələmə, vur qələmə. Çal o. Əliş. Yaxşı uşaqlar, belə bir sual çıxır meydana. Sən pis uşaqla dostluq edərsən... Xeyr! Mənim etmirsən. O pis hərəkət edəndə mən ondan küsürəm. Bəli. Sən edərsən? Bəli. Nəyə görə edirsən? Çünki ona yaxşı hərəkətlər öyrədərəm. Ona oyuncağına yerli ona verərəm. Hər gündə ona qonaq gələrəm. Nasıl sən də görürsün? Mən pis uşaqla dost olaram. Mən ona yaxşı şeylərdən danışaram. Ay günündə ona qonaq gedərəm. Həm də onu yaxşı dostlarımla tanış edərəm. Onu da yaxşı sıraya salaram. Mən oyuncaqlarımdan birini də ona verərəm. Məllimə. Təkrar yol verdik, bəs bilindik.
al olsun da yok. Ay sağ ol. Dost yolunda baranmalar karalar. Biri biri biri. Yusuf'umuz 2 liraya, onlara suratlarına
Süleymanlı Yusuf. Yaxşı, mədəni dərsiz birinin açıqlamasına hüquq edən faktları seçir. Seçən uşaqlardan olduğu Turan. Turan'a üçüncü səviyyə, ondan sonra çətinliklər. Turan, sonra növbəti uşağımız Fatimə. Fatimə də dördüncü səviyyəyə. Fatimə. Sonra uşaqlar dərsiz hüquq edənlərini tətirərsiniz. Və sonda ev tapışırıqı mənim əsr dostum özüsünda esi yaz. Mən yazmışam. Diqqətinizə görə təşəkkür edirəm. Nə yazmışsan? Xeyrində çıxmayacaq. Yaxşı, yaxşı. Öncəsi dərsdə fəal iştirakınıza görə bir bitki əkmişəm və bu bitki təşəkkür olunur eğərsiniz. Sınıfınız adına mən bunu uzadımı sizə təqdim edirəm. Süleyman Yusuf ağamızın 6-7 yaşında mən ona təqdim edəcəm bunu. Hər zaman hamımız dostluq gülü olaraq bunu neyləyək, qurban eləyək, yaşadaq. Oldu mu? Bəli. Hər zaman dost olaraq, hər zaman bir gülü olaraq. Al. Al. Mən də bunu.